Hər vaxtınız xeyir olsun. Xırdalanda 119 nömrəli avtobus dayanacağına yaxın belə bir həyət olan 2 otaqlı ev çəkib təqdim edirik. Keçək evin içərisi ilə tanış olaq. Sanuzeli görürsünüz girişdə. Burası isə evin mətbəx hissəsidir. 2 otaqdan ibarətdir. Bir daha qeyd edim. Bura yataq otağıdır və sonda evin qonaq otağı. Qiymət də münasib qiymətdir. Cəmi 23 min manata təklif olunur. Evlə bağlı nə suallarınız varsa zəng edə bilərsiniz. Ən əsası da kanala abunə olun ki, bu cür evlərdən xəbərdar olasınız. Belə, bugünlük bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.